İnsan alverində təqsirləndirilən 2 qadın həbs olunub. Daxili İşlər Nazirliyinin İnsan alverinə qarşı mübarizə baş idarəsindən Medialoqa verilən məlumata əsasən keçirilən tədbirlərdən insan alverində təqsirləndirilən 28 və 27 yaşlı 2 qadın həbs olunub. Daha sonra onlardan birinin məşhur tiktoker olduğu üzə çıxıb. Toplanmış sübutlar əsasında başlanmış cinayət işləri üzrə hər 2 qadın təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunub və barələrində məhkəmənin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Mən Türkiyə Respublikasında bir neçə qızı cinsi istismara məruz qoymuşam və Azərbaycan ərazisində bir çox qadını fahişəliyə cəlb eləmişəm. Məqsədim qazanc əldə eləmək olub. Telegram sosial şəbəkəsinin Escort az saytında Metiska ləqəbi ilə qeydiyyatdan keçmişəm. Azərbaycan Respublikasının qadınlarını, onların şəkillərini saytda paylaşaraq onları cinsi istismara məruz qoymuşam. Onlar kanaldan ayrılmaq istədikləri zaman onları yarıçılpaq şəkilləri və şəxsiyyət vəsiqələri ilə təhdid etmişik. Mən toplanılan pul vəsaitlərinin bir hissəsini kriptovalyuta üzərindən göndərmişəm. Bir daha vətəndaşlara müraciət edərək bildirilir ki, insan alveri cinayətlərindən zərər çəkmiş şəxslər Daxili İşlər Nazirliyinin İnsan alverinə qarşı mübarizə baş idarəsinə və ya 152 qaynar xəttinə müraciət edə bilərlər. Müraciət edən şəxslərin konfidensiallığı tam təmin olunur. Ətraflı isə növbəti sujetdə.